Salam, sabahınız xeyir olsun. Kanalıma hoş gəlmisiniz. Bugün mənim prensesimin, Xədicəmin 12 yaşı tamam olur. Sözün həqiqi mənasında prensesim, ilk göz ağrım, ilk ana həyəcanını mənə yaşadan prensesim. Günümüz başlayır. Qızımın doğum gününə nələr hazırladım, nələr elədim, hara getdi, nələr aldı. Hamısı bu blokda. İnşallah bəyənərsiniz.
Gəl, Xədişə hədiyəsini verir, hə? Fadiyə, gəl. Gətir. Xədişin ən sevdikləri. Hə, Xədiş? Bəyəndin hədiyə, bəyə çoxlu-çoxlu şirinlərdən. Prensesim, Xədicəm, ad günü mübarək ürəyim, gözəl mələyim mənim, göz yaşayasın, gözəl qızı. Happy birthday, Xədiş. Xədicə neçə yaş olur? 12. Ay, böyüyüm maşallah Xədicə. Burada da aşımızı Xədicənin aktivi üçün süsləmələr var. Gördüyünüz gibi. Bu da mənim hədiyamdır Xədicə. Fatya. Yeah.